əhalini vergin alan yoxdur Samux rayonunda. Əsasən də bu Sərkar kəndinin demək olar ki, yəsi yoxdur, rəhbər yoxdur. Kimə deyirsən, başından eləyir. Kanalımıza Samux rayon Sərkar kənd sakini Anar Məmmədov müraciət edərək deyir ki, Sərkar kəndində işıq dirəkləri 60-65-ci illərə aiddir. Kənddə yeni xətlər çəkilməsinə baxmayaraq, hələ də onların işıq xətləri yeni xətlərə qoşulmadığını deyir. Şikayətçi elektrik xətlərinin əhalinin kompakt yaşadığı ərazidə yerlə getdiyini və təhlükə saçdığını, eyni zamanda kənddə antisanitar şəraitin hökm sürdüyünü bildirir. Dəfələrlə aidiyyatı yerlərə müraciət etsə də, heç bir nəticəsi olmayıb. Vətəndaş üzünü aidiyyatı qurumlara tutaraq kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Samux rayonu Sərkar kəndi budur. Vəziyyət budur. Çox bir bərbad vəziyyətdədir. Taxta dirəklərlə əhali özü, burada yaşayan sakinlər dirəklər basırıb. Budur. Pis vəziyyətdə hal-hazırda Işıq dairəsinin əməkdaşları çalışır. Bir neçə saat əvvəl bundan qabaq burada 60-cı illərdən basırılmış şalman yanması nəticəsində Samux rayon pacarnısı gəlmişdi. Fövqəladə halların işçiləri söndürdülər və dəfələrlə müraciət eləyib. Heç bir nəticəsi yoxdur. Butana budur. Işıq bu dirəkdən keçir. Burada da əhalinin sıx yaşadığı yerdir. Baxın. Baba, budur. Vəziyyət budur. Samux rayonu Sərkar kəndində. Çirkab içində, zivilli içində yaşayır cəmat. Budur. Ağır pandemiyanın devrində budur. Çox bir bərbad vəziyyətdir. Xahiş edirəm. Ölkə prezidentindən və Azər Şıxdan bununla bağlı bir ölçü götürülsün. Əhali çox əziyyət çəkir. Qabaqda qışa gedir. Sərfiyyatımızı ödüyə hal-hazırda. Sərfiyyatı da ödəyirik. Heç bir adca küləyə sən kimi, yağış yağan kimi çox bir bərbad vəziyyət olur. Əziyyət çəkirik əhali. Budur. Xahiş edirəm ölkə prezidenti hörmətli İlham Əliyev cənablarından bununla bağlı bir ölçü götürülsün. Baxın, baxın, baba. Tana, Samux rayonu Sərkar kəndidir burası. Xətlər yerlə gedir, ağaçların arası ilə. Budur, heç bir gəlib tədbir görən yoxdur. Günümüz budur. Biz nəyə görə əhali əziyyət çəkməlidir, sərfiyyatı ödüyə. Bir gün işığın pulunu ödəmə, sırazı gəlib işığımızı kəsirlər və yaxud da ki, hansı kommunal xərcləri olsun. Vaxtından keçirdən kimi, bax, gəlirlər, kəsirlər. Butana, kabellər yerlə gedir. Təhlükə mənbəyidir hər an. Budur, budur, budur. Baxın. Dəfələrlə əhali işıq dairəsinə müraciət eləməyinə baxmayaraq heç bir nəticə yoxdur. Baxın. 60-cı, 65-ci illərdə çəkilmiş xətlərdir. Düzdür. Yeni xətlər çəkilib, amma istifadəyə verilməyib. 2019-cu ildə Cənab Prezidentin sərəncamı ilə bura yeni xətlər çəkilmişdi bütün bölgələrə. Demək, kəndin sentri olan yerləri kabelləşmə gedib, hansı ki bu görünməyən yerlər, sıx görünməyən yerləri eləməyiblər. Budur, təzə xətlər budur. Düzdür, çəkilib təzə xətlər, amma kabelləşməyə heç cür getməyib. Xahiş edirəm, bunun üçün bir ölçü götürülsün. Əhali çox bir bilmir, bu çətin devirdə bilmirik. Küləy əsəndə hətta dəfələrlə elə olub ki, kiminin xala dinliyi, kiminin məişət avadanlıqları sıradan çıxıb, su motorları budur, budur. Əhalini vergin alan yoxdur Samux rayonunda. Əsasən də bu Sərkar kəndinin demək olar ki, yəsi yoxdur, rəhbər yoxdur. Kimə deyirsən, başından eləyir. Budur. Telefon xətti Babelə. Ayda elə adam var, 15 manat Wi-Fi-ya pul ödüyür. Nə düz əməlli Wi-Fi yoxdur, nə düz əməlli hal-hazırda telefonu işləyir, heç bir şey.